Ölməsə alar xətər jillərdə Öqbəs havızqan odlar yaqı yanar Yaqı yanar xizmət ilində Bəski şalmağan yukvara urman Beşin almağan dışman tumağan Beznin bayraklar kıtlılar alar Kıtlılar alar xizmət bayramın Eş üstündə gürləb üsəbiz Asırlarını yılda ütəbiz Çınıq qanqatı qırışday biz üsəbiz Tıqıb şulay üsəbiz, üsəbiz, üsəbiz Biz qabızqan otlar sünmə salar Sünmə salar qədər cillərdə Biz qabızqan otlar Yaqda yanar xizmət ilində Biznin baxşalar, şəşə qatalar Şəşə qatalar ilk ürkəşin Biznin kələklər, utda yanalar Utda yanalar